Hörmətli tele internet dinləyiciləri, sizinlə növbəti görüşümüz üçün məmnunluğumuzu bildiririk. Bir qədər fasilədən sonra yenidən biz sizinlə görüşməyi və özümüzə borc hesab edirik və biz bu günlər sizinlə deməli ünsiyyətdə olacağımız mövzu milli varlıqlarımızın tənəzzülü, milli məktəblərimizdə yaşanan problemlər mövzusu üzrə sizinlə biz söhbəti davam etdirəcəyik. Belə ki, hörmətli, dəyərli dinləyicilər, milli düşüncəli ziyalılar. Məktəb plus müəllim bərabərdir, millətin gələcəyinin inkişafı, tərəqqisidir formulası bəşəri dünyamızda hər bir milləti tərəfindən qəbul edilmiş amaldır. Bu qəbul edilmiş amalı saxlamaq üçün zamanın inkişafı ilə əlaqədar olaraq hər bir millət necə ayaqlaşırsa, elə də millətinin özünün dilini, dinini, mədəniyyətini, tarixini saxlaya bilir. Əks halda, millət özündə, millət tarixdən böyük əziyyətlərlə nail olduğu sahi-sahi itkilərin hesabına əldə etdiyi varlığını qoruya bilmirsə, zaman-zaman bu varlıqlar deməli itirilir. Bax, elə bu zaman-zaman millətin nail olduğu varlıqların İtirilməsi prosesi bizim vətənimiz Gürcüstanda yaşayan və dövlətin qəbul etdiyi konstitusiyada biz Azərbaycanlılar milli azadlıq kimi qəbul edilmiş türk kökənli, türk mənşəli Azərbaycanlıların həyatında özünü qabarıq formada göstərməsi danılmaz və göz önündədir. Keçmiş imperiya süqutundan sonra artıq məlumdur ki, 30 ilə yaxın bir vaxt keçir. Bu ərəfədə Gürcüstanda yaşayan Azərbaycanlıların taliyi, onların inkişaf tərəqqisi və yaxud da tənəzzülü nə formada oldu? Sizinlə yaxından da olsa, az da olsa biz konkret faktlara istinad edərək biz bu məsələni sizin nəzərinizə çatdıraq. Ona görə də biz deməli 30 il öncə keçmiş imperiya süqutundan əvvəlki vəziyyətlə indiki vəziyyət arasındakı bir oxşarlıq deməli dinamikasını sizə izah edək. Belə ki, Gürcüstanda imperiya süqutu zamanı yaşayan Azərbaycanlıların sayı 735 mindən artıq idi. Məktəblərimizin sayı 183 idi. Həmin məktəblərdə çalışan milli kadrlar, müəllimlər müxtəlif fənlər üzrə 6500-dən artıq kadrımız çalışırdı və həmin 183 məktəbdə 41 mindən artıq şagird təhsil alırdı. Eyni zamanda Gürcüstan Elm və Təhsil Nazirliyində, rayon və şəhər təhsil şöbələrində milliyyətcə Azərbaycanlı olan kadrlarımız çalışırdı və onlar bizim məktəb işləri ilə ciddi məşğul olurdu, lazım olanda bütün köməklikləri göstərirdi. Lakin artıq Sovet Birliyi dağıldıqdan sonra Gürcüstan dövləti beynəlxalq özünün hüquqi statusunu demokratik hüquqi bir dövlət kimi, sərbəst bir dövlət kimi formalaşandan sonra artıq Gürcüstanda yaşayan xalqlar, o cümlədən Azərbaycanlıların həyat tərzi hansı səviyyədə inkişaf etdi, onun dinamikası, onun inkişaf tərəqqisi necə oldu və yaxud da tənəzzüləm getdi. Bunu isə indi biz sizə konkret faktlara söykənərək izah eləyək. Keçmiş 30 il ərzində bizim məktəblərimizin sayı deməli, 183-dən 120-yə indi. Müəllimlərimizin sayı 6500-dən 3200-ə. Şagirdlərimizin sayı 41.000-dən 26.000-ə qədər indi. Yəni, bu rəqəmlər onu göstərir ki, deməli, 30 il ərzində Gürcüstanda yaşayan türk kökənli, türk mənşəli Azərbaycanlıların həyat tərzinin dinamikası inkişafa doğru yox, tənəzzülə doğru addımladı. Şəxsən, bir faktı mən izah etmək istəyirəm ki, Gürcüstan dövlətinin keçmiş sabiq prezidenti Mixail Saakaşvili dövründə, yəni 2003-2012-ci illər arasında onun prezident olduğu dövrdə bizim Gürcüstanda Azərbaycan dini məktəblərinin 63 məktəb obyekti və subyekti səhvlərlə əlaqədə olaraq bağlandı. Axı bu məktəbləri Mixail Saakaşvili və yaxud da Gürcüstan dövləti, indiki Gürcüstan dövləti tikməmişdi, hazırlamamışdı və yetişdirməmişdi. Bunu biz bütün zəhmətlə keçmiş Sovet dövlətinin dönəmində millət
öz tərəqqisi naminə, öz inkişafı naminə, ehtiyacı naminə bütün bu məktəblər açılmışdır. Lakin əfsuslar olsun ki, biz 63 məktəb bitirdik. Yəni, dediyim kimi, şagirdin, müəllimin sayı azaldı. Bu azmış kimi, indi siz digər vəziyyətlərə baxın. Gürcüstanda 205 Azərbaycan kəndi var. Yəni, mən bölgədəki fəaliyyətimlə əlaqədar olaraq 1988-ci ildən bugünə kimi demək olar ki, Gürcüstanın bütün istiqamətlərində, bütün bölgələrində olan kəndlərdə olan məktəblərdə mən ayda bir dəfə görüşüb ünsiyyətdə oluram. Həm təşkilatımın işinlə bağlı, həm də qəzetlə bağlı, həm də mənim təşkilatımın əsas meyarı deməli, hüquqi elmi metodiki maarifləndirmə işinə əlaqədar olaraq. 205 kəndin deməli, Sovet dönəmində yalnız 2-3 demək olar ki, kəndin adı dəyişdirilmişdi, tarixi adı dəyişdirilmişdi. Lakin Gürcüstan dövlət, hüquqi demokratik bir dövlət kimi tanınanda bir gecənin içərisində Bolnis rayonunun 38 kəndin adı dəyişdirildi. Gürcüstan dövləti beynəlxalq qanunlar qəbul edibdi. Yəni, daha dəqiq desək, 20 yaxın beynəlxalq qanun və 26 ölkə daxili qanun qəbul edibdir. Şəxsən, milli azlıq kimi biz həm ölkə konstitusiyasında, həm də Avropa Şurasında biz milli azlıq kimi tanınmışıq və təqdim olunmuşuq və milli azlıqla bağlı qəbul edilən Gürcüstan dövlətinin qəbul etdiyi beynəlxalq qanun olan Ramusun konvensiyanın 12-ci, 14-cü bəndlərində milli azlıqlara verilən təhsillə bağlı hüquqları var. Həmin təhsillə bağlı hüquqlarda isə milli azlıqların böyük üstünlükləri verilir. Gürcüstan dövləti parlamentdə bu qanunu rəsmi sürətdə qəbul edib, ratifikasiya olunub, hüquqi status alıbdır. Lakin onun şərtlərinə əməl olunmur. Əgər şərtlərinə əməl olunsaydı, biz bu günləri Gürcüstanda yaşayan azərbaycanlılar sərbəst deməli, öz dilində, məktəbində təhsil almağı və hər tərəfli şaxələnməyi mövcud idi. Gürcüstan dövləti, təbii ki, Sovet dönəmində olduğu kimi ümumi dil öyrənişi, yəni rus dil öyrənişinə yanaşı, hər bir millətin, hər bir azlığın özünün ana dilində oxumağı, yazmağı, təhsil almaq hüquqları var idi. Eyni zamanda özünün tarixini, coğrafiyasını, dini mədəniyyətini öyrənməsi prosesi gedirdi. Amma əfsuslar olsun ki, indiki hüquqi demokratik dövlət kimi tanınan və özünü təqdim edən Gürcüstan dövlət rəhbərlikləri zaman-zaman milli azlıqla bağlı olan və qəbul etdiyi Ramusun konvensiyanın şərtlərini yalnız kağız üzərində yerinə yetirməklə beynəlxalq təşkilat rəhbərləri qarşısında çox səhv informasiya verirlər. Düzdür. Biz ölkə vətəndaşıyıq və Gürcüstan dövlətinin dövlət dilini bilməliyik. Bu dil haqqında söhbət ayrı bir mövzu olacaq, ayrı bir danışılacaq bu gürcü dil haqqında. Çox əfsuslar olsun. Gürcü dilinin öyrənməsində birbaşa gürcü xalqının özü və gürcü sahəsində olan mütəxəssislərin özü və dövlətin özünün rəhbərliyinin böyük səhifə yol verdikləri faktı realdır. Neçə illərdir bu dili öyrənməsi üçün pullar xərclənir. Amma bu pulun hara xərcləndiyini, necə xərcləndiyini, bunu effektli bir vəziyyət yaradır ya yaratmır, bunun üçün yerin metodika lazımdır, yox, bu araşdırılmır. Bu, bəlkə də bəşər cəmiyyətdə mən genosid adlandırıram. Hal-hazırda məktəblərimizdə biz Azərbaycanlıların uşaqları dolayısıyla deməli, gürcü şöbələrinə birinci sinifdən qəbul edilir. Artıq elə məktəblər var ki, artıq birinci sinifdən qəbul edilmiş şagirdlər 10 sinifə gəlib çatıbdır. Sən bir işə bax ki, milliyyətcə onun genetik kodu, genetik kökü başqa bir millət ola-ola, yəni Azərbaycanlı ola-ola, onun gürcü bölməsinə qoyulur, orada oxumağı tələb olunur, lakin özünün, həmin millətin özünün ana dil və ədəbiyyat dərsi orada keçirilmir. Bundan böyük bir faciə ola bilərmi ki, sən bir millətin uşağını gürcü dili öyrənsin deyil, gürcü bölməsinə qəbul elə, amma orada həmin o uşağın özünün milliyyəliyinə məxsus olan dili və ədəbiyyat dərsi keçirilməsin. Mənim yaxşı adındadır, çox da uzaq olmayan bir vaxtda Şərq tərəfdarları adı altında bir qeyri-hökumət təşkilatının nümayəndələri, bir 12-13 dövlətin nümayəndələri Gürcüstana gəlmişdi. Bu məsələlərlə bağlı bir görüş keçirirdi. O cümlədən biz
Məktəblərimizdə olduq və şəxsən bu məsələyə toxundu. Şəxsən Rumıniyadan olan nümayəndə məktəb direktoruna bu məsələ ilə bağlı sual verdikdə və cavab aldıqda ki, Gürcü bölməsində millətin oxuyan bu Azərbaycanlı uşaqlar öz ana dil və ədəbiyyatı dərsini keçmir, o iclasdan çıxdı, ümumiyyətlə iclasa qayıtmadı. Yəni bu çox qeyri-qanuni bir faktdır. Bu bizim millətin assimilyasiyasına aparılan bir şərtdir. Dəyərli dinləyicilər, milli şüurlu ziyalılar, bir faktasını nəzərinə satdığım ki, ümumiyyətlə bizim Azərbaycan dilli məktəblərimizin məzunlarının Gürcüstanda ali məktəblərdə oxuyan şagirdlərin, yəni ali məktəblərin bütün institutların hamısını nəzərdə tuturam. 2005-ci ildə Milli İmtihan Mərkəzi xəttindən göz önündə imtihan verən bizim milli məktəblərimizin məzunlarının qəbulunun oxuduqları fakültələri və universitetləri araşdırarkən analitik analiz aparatı, maarif təşkilatı. Məlum oldu ki, deməli bir nəfər də olsun pedagoji sahədə dünyəvi elmlər üzrə oxuyan tələbə yoxdur. Ki, bu tələbə qutaranda bir milli kadr kimi milli məktəbimizə qayıdıb mənimsədiyi fakültə, ixtisas üzrə dünyəvi elmlərin tədris etsin. Hal-hazırda Milli Azərbaycan dil məktəblərimizdə çalışan 3200-dən yaxın müəllim, yəni Azərbaycanlı olan milliyyətçi milli kadr, kadrın 95% təqaüdçi və ya təqaüd alma yaşı ərəfəsindədir. Cavan, yeni yetmə milli kadr yoxdur. Gürcüstanda isə təhsillə bağlı islahatlar 2019-cu ildə yekunlaşır. 2016-cı ildə son 3 il müddətində əgər bizim milli məktəblərimizdə çalışan kadrlarımızın ümumi faiz etibarilə dediyim kimi təqaüdçüdürsə və yeni kadr yoxdursa 3 ildən sonra bizim Azərbaycan dil məktəblərimizin taleyi necə olacaq? Çıxış yolu nə olmalıdır? Biz hansı vəziyyətdə necə addım atmalı olacağıq? Bu məktəblərin gələcəyi bununla artıq tənəzzülə doğru gedir və son yaşamını yaşayır. Amma Gürcüstan dövlətinin qəbul etdiyi beynəlxalq qanunun, Ram üçün konvensiyanın təhsil sahəsinə dair bölməsinin 12-ci, 14-cü məddəsində isə deyilir ki, milli azlığın milli məktəblərinə dövlət borcludur milli kadrla yetişdirilməsində. Belə olan halda artıq hər şey məlumdur. Belə ki, göründüyü kimi yeni nəsil pedagoji sahədə kadr yoxdur. 2019-cu ildə Gürcüstanda məktəb islahatından bağlı bütün məsələlər tam mənada yekunlaşır. Yəni, axırıncı 3 il qalıbdır. İndi özümüz təsəvvür edəyik. Əgər məktəblərimizdə çalışan, dediyim kimi, 95%-dən artıq deməli işləyən müəllim kadrların hamısı təqaüdçü və ya təqaüd alma ərəfəsindədirsə və yeni nəsil milli pedagoji kadr yoxdursa 3 ildən sonra bizim Milli Azərbaycan dil məktəblərimizin taleyi necə olacaq? Təbii ki, bu 3 il çox qısa bir müddətdir və yaxın vaxtlarda gəlib keçəcək və sonda bu məktəblərimizin artıq sonu deməkdir. Mən kimdəsə dinləyicilərdə və bu vədgər düşüncəli insanlarda şov yaratmıram. Mən bu məsələni elə də digər bizim milli varlıqlarımızın son 30 ildə hüquqi demokratik bir dövlətdə tənəzzülə getməsini, şəxsən təhsil sistemində yaranmış bu problemin belə bir vəziyyətə, krizis vəziyyətə gəlib çıxmasının acı nəticələri artıq göz qarşısındadır. Və çox qəribə bir haldır ki, bir vaxtlar var idi, istər Azərbaycanda, Bakı şəhərində olan əslən Gürcüstan Azərbaycanlısı olan ziyalılarımız, elə də Gürcüstanın özündə olan bəzi qurumlar, bəzi millətin belə deyək ki, fəal iştirakçıları, fəal qeyri-hökumət təşkilat rəhbərlərimi deyək, müəyyən sahədə çalışan insanların hamısının gündəmində təhsillə bağlı söhbət gedirdi. Bu söhbətləri bir müddət efirdə, ekranda
gündəmdə oldu və bu sahəyə hər tərəfdən diqqətlər ayrılırdı. Yəni, müzakirələr gedirdi, bunun çıxış yolları araşdırılırdı, müəyyən tədbirlərin həyata keçirilməsini planlaşdırılırdı və birdən-birə bu söhbət, yəni milli pedagoji təhsil sistemi bizim təhsil məsələlərlə bağlı olan bütün problemlərin, bu sadaladığım, dediyim problemlərin hamısı gündəmdən düşdü və artıq heç bir kəs bu haqda danışmır. Millətin deputatı, millətin hər hansı bir ziyalısı, rəhbər vəzifədə çalışan insanların heç birini narahat etmir. Bu nə sirdir, necə olan məsələdir? Birdən-birə bu məsələnin söndürülməsi və ya sönməsi hələlik ki, bunun açarı məlum deyil. Kim qapını açar görə, nəyə görə belə oldu. Mən bu sahədə çalışan bir adam, ömrümün 45 ilini bu sahədə fəaliyyətsiz işləyən bir adam və Gürcüstanda bütün məktəblərlə ünsiyyətdə olan və son 18 ili, yəni 1998-ci ildə bütün Gürcüstanda olan Azərbaycan məktəblərdən bağlı olan və işlərin gündəmdə olan bütün məsələlərin və bizim ən ağır sahələrimizin təhsil sistemində iştirakçısı, icraçısı və çalışanı bir şəxs olduğum kimi mən bu söhbəti tam mənada açıqlayıram. Təbii, bizim bir sıra məsələlər mövcuddur. Dediyim kimi, biz bu məsələlərin hər birinin ayrı-ayrılıqda biz sizlərlə bölüşəcəyik. Biz sizinlə bugünkü görüşümüzdə ümumi bir məlumat, informasiya xarakterli bir məlumat kimi sizə xatırladıram. Və növbəti görüşlərimizdə biz ayrı-ayrı sahələrin, yəni milli varlığımızın, mədəniyyətimizin, dini mədəniyyətimizin, təhsil sistemimizin, sosial məsələlərimizlə bağlı olan bütün məsələləri biz gündəmə çıxarıb sizinlə bölüşəcəyik. Onun görə də dəyərli dinləyicilər, milli şüurlu vətəndaşlar, sizə müraciət edirəm və xahiş edirəm. Sizinlə ünsiyyətdə olduğum, söhbət etdiyim məsələlərin müzakirəsində yalnız bu sahələrlə bağlı həqiqi mənada milli şüur cəhətdən, milli mövqeli cəhətdən, millətinlə bağlı böyük bir həvəslə bu məsələyə, müzakirəyə qoşulmaq, bölüşmək istəyirsinizsə, bizimlə ünsiyyətdə olmağı arzu edirik. Xahiş edirik, bu sahə ilə bağlı olmayan və yaxud da hər hansı qurumlar tərəfindən bu sahəyə doğru əks fikirli yönəlmiş adamlar, təcrübəsi adamlar bu məsələyə qoşulmasın, baş gicəlləndirməsin, bu edir adamları narahat etməsin və mənasız müzakirələrə yol verməsin. Mədəni sürətdə mən xahiş edirəm ki, yalnız bu sahə ilə bağlı dediyim milli, mənəvi, pedagoji, təhsil sistemlərimizdə, mədəniyyətimizlə bağlı insanlara mən müraciət edirəm. Milli şüurlu ziyalılarımıza müraciət edirəm. Bu məsələlərə layiqincə yanaşmalı, layiqincə fikir mübadiləsi aparmalı, bölüşməyi arzu edirəm. Sağ olun, növbəti görüşə qədər.